göç dənizim, Kanadaçı dənizim, dənizim, gəmimiz. Davra bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, bu dəniz. Yüzlar bir dəniz, dəniz dərsizin, gözə bir dərsizdir. Sevgilimiz dənizdir, dənizdir. Zəngin neft və qaz sərvətlərinə malik olan Azərbaycan bütün dünyada neft diyarı, odlar diyarı kimi tanınmışdır. 1848-ci ildə Bakıda Bibi Heybət yatağında qazılmış quyudan neft fontan vurmuş və bu hadisə dünyada neftin sənaye üsulu ilə çıxarılmasının başlanması kimi tarixə həkk olunmuşdur. 20-ci əsrdə Azərbaycanın neft sənayesi sürətlə inkişaf etmiş, güclü istehsal bazaları və elmi mərkəzlər yaradılmışdır. Azərbaycan 2-ci Dünya Müharibəsi illərində Sovet İttifaqında çıxarılan neftin 75%-ni verməklə, cəbhəni yanacaqla təmin edərək Alman faşizminin məğlubiyyətə uğradılmasında böyük rol oynamışdır. Ölkəmizin ən böyük nailiyyətlərindən biri də dəniz neft-qaz yataqlarının kəşfi və işlənməsidir. 1949-cu ildə sahildən 100 km məsafədə o zaman üçün unikal yataq sayılan neft daşlarında dünya təcrübəsində ilk dəfə olaraq açıq dənizdə neft hasil olundu. 1970-1980-ci illər Azərbaycan neftçiləri tərəfindən dənizin daha dərin sahələrinin mənimsənilməsi ilə səciyyələnmişdir. Məhz bu dövrdə görülən məqsəd yönlü tədbirlər nəticəsində neft sənayesi möhkəmlənmiş və onun geniş infrastrukturu yaranmışdır. 1994-cü il sentyabrın 20-sində əsrin müqaviləsinin imzalanması ilə yeni neft strategiyası və doktrinası irəli sürülərək dünyanın bir çox şirkətləri ilə Xəzər dənizində ilk dəfə olaraq neft və qaz yataqlarının birgə istismarına başlanmışdır. Beləliklə, 1994-cü il sentyabrın 20-si imzalanmış və müstəqil Azərbaycanın iqtisadi suverenliyini əks edən ilk beynəlxalq neft sazişi iqtisadiyyatımızın dinamik inkişafının əsasını qoydu və onun praktiki nəticələri göz qabağındadır. Həmin tarixdən başlayaraq, görülən işlər bugünkü və gələcək nəsillərə xidmət edir. Hər il 20 sentyabr tarixi Azərbaycanda neft-qaz sahəsində çalışan işçilərin peşə bayramı Neftçilər Günü kimi qeyd olunur. Bu günün peşə bayramı kimi qeyd edilməsi Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin 16 avqust 2001-ci il tarixli fərmanı ilə rəsmiləşdirilib. Neftçilər Günü münasibəti ilə Azərbaycanın bütün neft sənayesi işçilərini, neftçilərimizi təbrik edirik.